Sonuncu Peyğəmbərin tərifi. Seçilmiş elçidir uca Allahdan, möhkəm hökmləri xalqa çatdıran, qiymətli tacıdır azadələrin, ən dəyərlisidir bütün bəşərin. Əzəldən əbədə bütün yaranmış, Məhəmməd adından almışdır naxış. Əqlin qanadına tək odur çıraq, varlığa işığı o verir ancaq. Zamindir qaraya ağa bu rəhbər, şəfaət edəndir qopunca məhşər. Kölgəli ağaçlar din saçan bağda, budağı göydədir, kökü torpaqda. Ziyarətgahıdır peyğəmbərlərin, nemət verənidir bütün bəşərin. Bu yanar çırağa vermədən işıq, dünyada bir işıq yox idi artıq. Xalını qaraldır Əbbasilərin, gözünə nur saçır Şəmmasilərin. Dodağı İsa'dan daha möcüzkar, zülmətin suyu tək geyinmiş paltar. Göy ona dünyada 4 tağı quran, yer ona fələkdə 5 növbət vuran. Odur öz ağlına eyləyən təkyə, ayı barmağı ilə bölən ikiyə. Ona bac verəndir bütün Rum və Rey, xərac göndərəndir Kəsra ilə Key. Yağdıran buluddur o səma peykər, bir əlində qılınc, birində gövhər. Gövhərlə dünyaya vurmuşdu bəzək, qılıncı din üçün çağırmış kömək. Padşahlar qılıncı çəkdiyi zaman, baş bədəndən düşər, tac isə başdan. Bu isə əzməyə verərsə qərar, qılıncı çəkmədən tökülər başlar. Hər iki dünyada bir don tikərək, onlardan düzəltmiş yeganə bəzək. O donu geyərkən pak vücuduna, bir qarış az gəldi uca boyuna. Tanrı xəlq etdiyi qamətə gərək, vurulsun Tanrının qurduğu bəzək. Bağlı qapıların odur açarı, onun adı aşmış hər bir hasarı. Dəvətə genişlik o vermiş yenə, daşlar da şahiddir möcüzəsinə. Əli boş bu dərviş geyimli sultan, qulamlıq alandır, şahlığı satan. O gecə meyraca at səyirdərək, fələyin donuna vurdu min bəzək. Gecə meyracının çətrindən sayə, göy o nərdivandan kiçik bir payə.